Xanımlar, hamı kimi mənim də məhsullarım gəldi, çox sevindim. İstəyirəm sizə bu kolaj saç tarama spreyini göstərim. O qədər gözəldir. Açmışam ağzını. İlk dəfə gələndə mən həmişə birinci spreyin ağzını açıb yoxlayıram, baxım görüm nəyisi gəlir. Sonra bunu satışa buraxanda, satışa verəndə yəni gözəl izah edə bilim. Ay xanımlar, ay dostlar, bir dənə gözəl iyisi var, bir dənə möhtəşəm iyisi var. Bəh, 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 bəh. Cappuccino, kofe, vanil, fresh. İyisindən bayılırsan, marojuna iyisi gəlir. O qədər gözəl iyisi var ki bunun. Elə bir ki, sərin bir, belə gözəl bir... Bəh, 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 bəh. Nə bilim, sandal ağacı, belə bəzi bitkilərin iyisi. Qarışıq bir şeydir, şokolad, vanil, belə gözəl bir şeydir. Ya belə qeyri-adi. Ay Allah, bayıldım bunun iyisinə. Çox gözəl bir iyisi var, xanımlar, dostlar. Çox gözəl bir iyisi var. Özdə hədiyədə verdilər, bu dəfə Ersal firmasından hədiyə gəldi də. İnandırım sizi, möhtəşəmdir, möhtəşəm. Alın, istifadə edin. Rahat saçlarınızı darayacaq, rahat hörəcək qızlarınız saçlarını. Hansı xanımlar ki ağlayır, saçlarını darayamır, hörə bilmir. Bu saç kolay spreyimiz, saç tarama spreyimiz, kolay tarama spreyimiz ona kömək eləyəcək. Həm saç yağımızdan istifadə edin. Həm kremimizdən istifadə edin, həm də sonucda ən axırda kolaj saç tarama spreyini. İyisi möhtəşəmdir, bayılacaqsınız həqiqətən də. Yəni şok verici iyisi var. Super.